Həftənin sonundursa demək əsas hadisələrinin təhlili vaxtıdır. Bu mövzuların üzərində dayanacaq. Kəpəzlə Sərdarın döyüşündə dostluq necə qalib gəldi? Erməni təbliğatının kökünü baltalayan Paşinyan. O bunu gicliyindən mi eləyir, biciliyindən mi? Kapitan Amerika bu dəfə kimlərlə mübarizə aparacaq? Bu həftə Azərbaycanla Türkmenistan Xəzər dənizində dostluq yatağının birgə kəşfiyyatı işlənilməsi və mənimsənilməsi haqqında anlaşma memorandumu imzaladılar. Onun əhəmiyyəti və hər iki tərəfə verəcəyi fayda son günlərdə ölkə mediasında geniş şərh olunduğundan biz həmin məqamlara təkrar toxunmayaraq diqqəti başqa nüanslara yönəldəcəyik. Məsələ ondadır ki, bir azca yanlış siyasət yürüdülsə, indi dostluq adlandırılan bu yataq əslində iki ölkənin arasında düşmənçiliyə də səbəb ola bilərdi. Azərbaycanla Türkmenistanın dəniz sərhədlərinin tən ortasında yerləşən bu struktur uzun müddət mübahisəli sayılıb. Sovet dövründə Aralıq adlandırılan yataq SSR-i dağılandan sonra Azərbaycan tərəfindən Kəpəz, Türkmenistan tərəfindən isə Sərdar kimi tanınmaqla əslində iki qonşu və dost, prezidentlərinin bir-birinə son müraciətlərini nəzərə alsaq, həm də qardaş ölkənin arasında nifaq almasına çevrilə bilərdi. Aşkar bildirilməsə də vaxtı ilə bu mübahisə pərdə arxasında münasibətlərin soyumasına da səbəb olmuşdu. Əslində, yatağın kəşfi tarixçəsini yerləşdiyi məkanı nəzərə alanda Azərbaycanın onu bir tərəfli qaydada mənimsəməyə daha çox haqqı çatırdı. SSR dövründə 1989-cu ildə onu kəşf eləyən də bizim neftçilər olub. Amma bu məqamda artıq siyasət ilə müdrik siyasət arasındakı fərq dövrəyə girir. İki yol vardı. Yatağa görə qonşu ilə mübahisə eləyərək prinsipə düşüb onu tək mənimsəmək, yoxsa əsl qonşuluq və dostluq niyyəti ortaya qoyaraq onu birlikdə işləmək və bu zaman yaxşı qonşu olmağın yaratdığı digər bonusları da qazanmaq. Ermənistan kimi sarsaq bir dövlət yəqin ancaq mənimdir deyib, qonşusu ilə on illərlə sürən qarşıdurmaya gedərdi və yataq da işlənməmiş qalacaq, heç kimə ziyandan başqa heç bir fayda verməyəcəkdi. Amma Azərbaycan kimi ağıllı qonşusu olmağın özü də bir xoşbəxtlidir. Biz bütün regiona, hətta dünyaya göstərdik ki, eqoist və konfliktə meyilli dövlət deyilik, sülh, dostluq, əməkdaşlıq tərəfdarıyıq, yaxşı qonşu və tərəfdaş olmağı əla bacarıq. Nəticədə ilk dəfə Xəzərdə mübahisəli yataq probleminin onu birgə işləmək kimi gözəl, müdrik həlli tətbiq olundu. Bu, hər şeydən əlavə bir tarixi presidentdir. Onu gələcəkdə də yəqin bənzər mübahisələrə tətbiq eləmək mümkün olacaq. Mən bugünkü sənədi tarixi sənəd adlandırdım. Çünki Azərbaycan və Türkmenistan ilk dəfə olaraq Xəzər dənizindəki yatağın mənimsənilməsi üzrə birgə işə başlayır və bu yataq həmin yataqdakı iş ölkələrimizi və xalqlarımızı daha da yaxınlaşdıracaq. Həm Türkmenistan, həm də Azərbaycan xalqlarına xeyir gətirəcək. Biz dostluq yatağı məsələsini çözməklə təkcə yaxşı tərəfdaşıyıq, həm də yaxşı qonşu dost qazanmışıq. Vətən müharibəmiz zamanı Azərbaycanı qəti və birmənalı şəkildə dəstəkləyən qurumların, Qoşulmama Hərəkatının Türk Əməkdaşlıq Şurasının üzvlərindən biri də Türkmenistandır. Bu təşkilatlara, orada birləşən dövlətlərə müxtəlif cür yanaşmalar ola bilər, amma onlar prinsipal məsələlərdə Prezident İlham Əliyevə aid bir ifadə ilə desək, kişi kimi dəstək verməyi və sözlərin arxasında durmağı bacarırlar. Bu nə deməkdir? Məsələn, AŞPA yaxud Avropanın digər qurumları, lap elə ATƏT, Azərbaycanın ərazi bütövlüyünü tanıyan nə qədər sənədlər qəbul ediblər. Amma Azərbaycan öz ərazi bütövlüyünü bərpa eləməyə qalxanda imzalarına hörmət qoymurlar, öz qərarlarının arxasında durmurlar. Və yaxud elə Avropa Parlamentinin özü olsun. Yanvarın 20-sində Avropa Parlamenti iki ənənəvi illik sənədini qəbul etdi. Ümumi xarici və təhlükəsizlik siyasəti, bir də ümumi təhlükəsizlik və müdafiə siyasəti haqqında. Bu sənədlərdə Azərbaycanla bağlı müsbət məqamlar da var. Məsələn, şərq tərəfdaşlığı ölkələrinin ərazi bütövlüyü dəstəklənir. Hiss olunur ki, ermənipərəst dairələr nə qədər çalışsalar da bu məsələdə heç nə edə bilməyiblər. Amma bununla yanaşı qətnamələrdə görünür elə həmin qüvvələrin təsiri ilə bəzi gecikmiş, anlaşılmaz və mənasız müddalarda yer alıb.
Məsələn, deyilir ki, regionun gələcək hüquqi statusu ATƏT-in Minsk qrupunun çərçivəsində müəyyənləşməlidir. Deyəsən, Avropa Parlamenti Minsk qrupunun artıq anaxronizmə çevrildiyinin, status məsələsinin isə gündəlikdən bir dəfəlik çıxarıldığının fərqində deyil. Qarabağdakı erməni əhalisinin və mədəni irsinin təhlükəsizliyindən danışmaq isə ikiyüzlülükdür. Çünki həm də bu bəhanələrin aradan qalxması üçün regiona sülh məramlar yerləşdiriliblər. Bölgənin gələcək statusu və Dağlıq Qarabağın erməni əhalisi və irsinin təhlükəsizliyinin təmin olunması məsələsi ilə bağlı mövqeyimiz bəllidir və birmənalı şəkildə dəfələrlə ifadə olunub. Bu mövqe ilə tanış olmayan Avropa Parlamenti üzvlərinin diqqətinə bir daha çatdırırıq ki, Azərbaycan Prezidenti status məsələsini tarixin zibilliyinə yollayıb. Erməni əhalisinin və irsinin təhlükəsizliyinə gəldikdə isə Azərbaycan ərazisindəki bütün vətəndaşların hüquqları etnik mənsubiyyətindən və dinindən asılı olmayaraq Azərbaycan Konstitusiyası ilə təmin olunur, tarixi mədəni abidələr isə dövlət səviyyəsində qorunur. Daha real məsələlərə münasibət bildirmək üçün Avropa Parlamenti Azərbaycan Prezidentinin dəfələrlə səsləndirdiyi çağırışlara cavab verərək, işğaldan azad olunmuş ərazilərdəki erməni barbarlığına, maddi və mədəni irsimizin talanmasına münasibət bildirə bilərdi. Amma bunu etmək əvəzinə olmayan məsələdən, Türkiyənin Güney Qafqazdakı güya hansısa dağıdıcı rolundan danışılır. Əgər Avropa Birliyi münaqişənin həllində iştirakı gecikməsini kompensasiya etmək istəyirsə, heç olmasa bundan sonra ortaya real mövqe qoyaraq real məsələlərə real münasibət bildirməlidir. Bu ikiyüzlü siyasət məktəbi, bu tip siyasi əxlaq, qoşulmama hərəkatı yaxud Türk Şurası oradakı dövlətlərin davranışlarından kəskin fərqlənir. Bəli, dünya çox mürəkkəbdir, bəli, qərb vektoru son dərəcə vacib və lazımlıdır, amma bəzən kritik anlarda məhz sözünün arxasında kişi kimi duran ölkələr və qurumlarla tərəfdaşlıq həll edici əhəmiyyətə malik olur. Siyasət deyiləndə təkcə Avropa makiyavellizminin nəzərdə tutulmaması üçün buna real alternativlər də ortada olmalıdır. Amma konkret Türkmənistanla bizim aramızda qonşuluq və tərəfdaşlıqdan başqa bir bağ da var. Yəqin dövlət başçımızın bu sözləri sizin də diqqətinizi çəkib. Bugün imzalanma prosesini müşahidə edərək düşündüm ki, əcdadlarımız bugünkü mərasimi görsəydilər, yəqin ki, şad olardılar. Necə deyərlər, onların ruhu şaddır. Onlar bizə görə iki qardaş xalqın əl-ələ, çiyin-çiyinə birlikdə inamla irəlləməsinə, bir-birini dəstəkləməsinə, öz xalqlarının gələcəyi naminə əməkdaşlıq etməsinə, bununla da ölkələrimizin hələ illər boyu, on illiklər boyu davamlı inkişafını təmin etmələrinə görə qürur duyardılar. Əcdadlarımız. Çox maraqlı nüansdır. Bəli, Türkiyə, Azərbaycan, Türkmənistan, biz Oğuz türkləriyik, əcdadlarımız da eynidir. Bu torpaqların da hamısı vaxtilə Oğuz türkləri olan əcdadlarımızın qurduqları böyük dövlətlərin ərazisində olublar. Oğuz xaqandan Səlcuq bəyə qədər və daha sonra fəxr edəcəyimiz xeyli ortaq babalarımız var. Cənab Prezident bunların hansını, hansı tarixi mərhələdəki əcdadlarımızı nəzərdə tuturdu demək çətindir, amma onun bu məqamı qabartması çox böyük anlam daşıyır. Çünki müasir dünya siyasətinin oyun qaydaları şəraitində tarix bizi bir araya gətirə bilmirsə, əvəzində bunu iqtisadiyyatla ediriksə, fərqi yoxdur, bu da böyük uğurdur. Eyni zamanda bu sözləri Cənab Prezidentin özünün də tarixi köklərə nə qədər bağlı bir insan olduğunu göstərirdi. O, bizim ortaq köklərimizin olmasının, həm də müasir dünyada rol oynamasının tərəfdarıdır. Bugün ölkələrimizin həm tarixi, həm də mədəni baxımdan oxşarlığı, ortaq köklərimiz, ortaq dilimiz, ortaq dinimiz barədə danışarkən, biz əlbəttə bütün bu müsbət cəhətləri belə səmərəli əməkdaşlığa transformasiya etmişik. Beləliklə, bugün biz sadəcə Xəzərdə bir yataq haqqında memorandum imzalamırıq. Bugün biz münasibətlərimizin gələcək uğurlu inkişafında çox mühüm addım atırıq. İstəsək də, istəməsək də, xoşumuza gəlsə də, gəlməsə də, ortaq köklər, ortaq din müasir dünya siyasətində rol oynayan amillərdir. İstər xristiyan təəssübkeşliyindən, istər avrosentrizmdən və digər belə meyillərdən heç şada qaça bilmədik. Ona görə prinsipial məqamlarda türk dilli dövlətlərin əməkdaşlıq şurası kimi qurumlardan tam dəstək görməyimizin ən azından Avropa institutlarının ikiyüzlü siyasətinə alternativ ortaya qoymaq baxımından xüsusi anlamı var. Bu həftə həmin təşkilatın baş katibi Bağdad Amreyevlə söhbəti zamanı Prezident İlham Əliyev də buna toxundu. 44 gün ərzində 4 dəfə Türk Şurasının baş katibi adından rəsmi bəyanat verildi. Biz bunu, həmçinin sizin Azərbaycanda olmağınızı, işğaldan azad edilmiş ərazilərə səfər etməyinizi, eşitdiklərinizi və yəqin ki, qismən televizorda gördüklərinizi
öz gözlərinizlə görməyinizi çox yüksək qiymətləndirdik. Buna görə də sizə bütün Azərbaycan xalq adından təşəkkürümü bildirmək istərdim. Türk Şurası müharibə dövründə bizi hamıdan çox dəstəkləyən təşkilatdır. Əcdadlarımız yəqin ki, bunu da eşitməkdən çox məmnun olardılar. Dünya sürətlə dəyişir, amma dəyişməyən bünövrə prinsipləri də olmalıdır ki, sən həmişə onlara arxalana biləsən. Məlum olur ki, heç nəyə baxmayaraq, türkçülük bu amillərdən biri kimi öz dəyərini müasir dünyada qoruyub saxlaya bilib. Ölkələrimiz arasında ilkin danışıqlar bizim ölkələrimizin və xalqlarımızın Azərbaycana kömək etmək əzminin çox möhkəm olmasını göstərdi. Biz hər il türk dünyasının mədəni paytaxtını elan edirik. 2022-ci ildə Şuşanın belə paytaxt elan olunmasını və mədəni xarakterli çoxlu tədbirlər keçirilməsini təklif edirik. Bu tədbirlər Şuşanın bütün türk və İslam dünyası üçün böyük mədəni əhəmiyyətini vurğulayar. Dünən biz bu məsələni Xarici İşlər Naziri Cənab Bayramovla da müzakirə etdik. Siz icazə versəniz, biz bu işə başlayarıq. 2022-ci ildə Şuşada 20-yə yaxın mədəni tədbir keçirərik. Əminik ki, o vaxta qədər Şuşa bərpa olunacaq, öz əvvəlki simasını alacaq. Biz həmişə sizin yanınızda olmuşuq və həmişə sizin yanınızda olacağıq. Şuşa bu həftə Ermənistanda da diqqət mərkəzində idi, amma tamam başqa kontekstdə. Həmin ölkənin baş naziri Nikol Paşinyan parlamentdəki çıxışında bəyan etdi ki, əhalisinin 90% azərbaycanlılardan ibarət olan Şuşa heç vaxt erməni şəhəri olmayıb. Bu, unikal bir hadisədir. Tarixdə görünməmiş bir şeydir ki, hansısa erməni siyasətçi və ya ictimai xadim nə vaxtsa buna bənzər nəsə bir şey desin. Axı, bunlar hətta Bakının belə erməni şəhəri olduğunu iddia edən insanlardırlar. Gəncənin adını Qancaq deməklə qədim erməni şəhəri olmasına eyham vururlar. Ermənin təbliğatına və tarixi ideologiyasına görə bütün Qarabağ qədim erməni torpağıdır və qəfildən belə bir bəyanat buludsuz səmada ildırım kimi çaxdı. Bu təkcə Şuşa məsələsi də deyil, erməni ideologiyasının bünövrəsinin altını qazıb yekə bir bomba qoymaqdır. Çünki istər-istəməz sual çıxır, ermənilərin qədim torpaqlarında əhalisinin 90% azərbaycanlılardan ibarət şəhər necə meydana çıxa bilərdi? Azərbaycanlılar orada göydən zəmbillə mi düşdülər? Fərqi yoxdur, vəlvələdən mi, zəlzələdən mi? Amma fakt budur ki, Paşinyanın parlamentdə dediyi bu sözlərlə erməni təbliğatının düz gövdəsinə ağır bir balta endirildi. Bu həftə bəlkə də tarixdə ilk dəfə Ermənistanın iki yüksək vəzifəli məmuru iddia etdikləri torpağın əslində kimə mənsub olmasaq da mübahisə etdilər və bu mübarizədən Azərbaycan qalib çıxdı. Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan, Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibi Bağdad Amreyevin bəyanatına etiraz edərək bildirdi ki, Şuşa əslində erməni mədəniyyətinin mərkəzidir. Stat, kimin nə deməsindən aslı olmayaraq biz Şuşanın türk mədəniyyətinin mərkəzi olması ilə razılaşa bilmərik. Bundan cəmi bir neçə saat sonra sanki öz nazirini təksib edirmişcəsinə baş nazir Nikol Paşinyan parlamentdəki mübahisə zamanı əsəbi və emosional halda deyir ki, İndi siz nə demək istəyirsiniz? Əhalisinin 90%-dən çoxu həmişə azərbaycanlılar olmuş Şuşa öz statusuna görə erməni şəhəridir. Çox qəribədir. İndiyə qədər adətən belə mübahisə Bakı ilə İrəmanın arasında olurdu. İndi isə Ermənistanın baş naziri ilə Xarici İşlər Nazirinin arasında baş verir. Elə bil Paşinyan, Azərbaycanın vəkili, Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının sözçüsü rolunu yerinə getirmiş oldu. Bundan sonra erməni mediası öz baş nazirlərini təksib etmək üçün Şuşanın 1897-ci ildən bu yana etnik tərkibinin necə dəyişməsi haqda siyahılar, sənədlər, təhlillər filan yayımlamağa başladı, amma qatar artıq getmişdi. Paşinyan erməni təbliğatının Şuşa tabutunun qırağına elə bir mıx vurdu ki, onu bir də heç vaxt çıxarmaq mümkün olmayacaq. Maraqlıdır, o bunu niyə etdi? Müzakirənin kontekstinə baxsaq, Şuşanın Azərbaycana verilməsinə haqq qazandırmaq üçün. Paşinyan Şuşanı verməmək variantının olmadığını necəsə izah etməli idi. Bunun üçün bir neçə mümkün cavab variantı var idi və Paşinyan onların arasında nisbətən az pis olanı seçməli idi. Nəticədə öz iqtidarı üçün ən yüngül, ölkəsinin ideologiyası üçün isə ən ağır variantın üzərində dayandı. Buradan məlum olur ki, ermənilərin az çox məlumatlı insanları öz təbliğatlarına heç özləri də inanmır və quyruqları qapıda biraz bərk sıxılsa, emosiyaların təsiri ilə həqiqəti deyirlər. Bu həftə dünyada əsas qlobal mövzu Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenin inaqurasiyası və imzaladığı ilk sənədləri idi.
Amerika prezidentlərinin inaqurasiya nitqləri böyük maraqla qarşılansa da, bir qayda olaraq onların nə edəcəkləri, necə prezident olacaqları, hansı işləri görəcəkləri haqda heç bir praktik məlumat vermir. Bu çıxışlar planetin ən böyük siyasi reality şousu olan ABŞ seçkilərinin təntənəli bağlanış nitqi funksiyasını daşıyırlar. Aşağı yuxarı təxminən bütün prezidentlər eyni şey deyirlər. Amerikanı daha da güclü etməli, insanların rifahını yüksəltməli, demokratiyamızı qorumalı, düşmənləri əzməliyik və qoy Allah Amerikanı amanında saxlasın. Bütün prezidentlərin inaqurasiya nitqində mütləq bir şər, bir də xeyir qüvvə obrazları olur. Olmalıdır da, çünki janrın tələbi budur. Bunsuz olmaz. Fərqi yoxdur, həmin şər qüvvə cənubdakı quldar ştatlar da ola bilər, SSRİ də, Hitler də, Bin Laden də, Çin də, beynəlxalq terrorizm də, amma mütləq bir nemezis, yəni baş mənfi qəhrəman olmalıdır ki, əsas müsbət qəhrəman, seçilmiş prezident, Kapitan Amerika, ölkəni ondan qoruyacağını bəyan eləsin. Ən maraqlısı da elə budur. Bu dəfə həmin nemezis Trump idi. Koronavirus da ola bilərdi, amma yox, bu o qədər də maraqlı səslənmir. Xüsusilə də vaksinasiyanın getdiyi bir dövrdə COVID-19 o qədər də maraqlı nemesis kimi görünmür. Seçkinin saxtalaşdırıldığı fikrindən hələ də əl çəkməyən və xələfinin inaqurasiyasına qatılmayan 4-cü prezident kimi Amerika tarixinə düşən Trump isə başqa məsələ. Bidenin imzaladığı ilk sənədlər Trumpın irsinin ləğvi ilə bağlı oldu. O, inaqurasiyadan sonra dərhal Amerikanı yenidən Dünya Səhiyyə Təşkilatına və Paris İqlim Anlaşmasına qaytardı. Bundan başqa, bir neçə müsəlman ölkəsinin vətəndaşlarının Amerika Birləşmiş Ştatlarına gəlməsini yasaqlayan 2017-ci ilin miqrasiya qanunu ləğv elədi, Meksika ilə sərhəddə divarın tikintisini dayandırdı, sərhəd bölgələrində fövqəladə vəziyyəti aradan qaldırdı. Sanki Trumpın bu addımları bir yuxu idi, Amerika oyandı. Bunlardan başqa Trump, Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında qüvvədə olan həm beynəlxalq münasibətlərin, həm də qlobal təhlükəsizlik sisteminin əsaslarını təşkil edən bir sıra vacib müqavilələrdən də çıxmışdı. Bidenin yenidən onlara qayıdıb-qayıtmayacağı hələ bəlli deyil, amma Vaşinqton artıq Rusiya təklif edib ki, 2 həftə sonra müddəti bitəcək strateji hücum silahları haqqında müqavilənin vaxtı uzadılsın. Bu, artıq Trumpın Rusiya qarşı tətbiq etdiyi siyasətdən ilkin olaraq imtina deməkdir. Amma işin digər tərəfi də var. Axı Trump da vaxtında bu addımları ona göydən vəh gəldiyi üçün yox, konkret problemlərin həlli məqsədi ilə ölçüb biçib əsaslanaraq atmışdı. Elə isə onların ləğvi yenidən əvvəlki problemləri qaytarmayacaqmı? Məsələn, miqrasiya qanunvericiliyi yumuşaldılan kimi artıq Hondurasdan Amerika Birləşmiş Ştatlarına böyük miqrant köçü başlayıb. Fəqət Bidenin Amerika bu qədər miqrantla nə edəcək sualına cavabı yoxdur. Halbuki Trump hər halda nəsə etmişdi. Ən vacib məqamlardan biri yeni prezidentin Amerika iqtisadiyyatı üçün vəd etdiyi 1,9 trilyon dollarlıq yardım paketidir. Onun kömək ilə iqtisadiyyat koronavirusun yaratdığı durğunluqdan, əhali isə sosial problemlərdən qurtulmalıdır. Trumpın bütün uğurlu başlanğıclarını məhz koronavirus məhv etmişdi. Görünür, indi Biden COVID-19-u məqlub edən prezident adını qazanmaq istəyir. Hazırda dünyada əksər ekspertləri düşündürən bir neçə sual var. Bidenin dövründə Rusiya, Çin və yaxın şərq, o cümlədən İran istiqamətində hansı siyasət yürüdüləcək? Güman ki, müəyyən fərqlərlə təxminən Obamanın vaxtında yürüdülənə yaxın bir kurs tutulacaq. Amma diqqəti çəkən başqa şeydir. Bu həftə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Səudiyyə Ərəbistanından gələn nümayəndə heyətini qəbul etdi. Görüşdən məlum olurdu ki, Moskva yaxın şərqdə nüfuzunu və siyasi mövcudluğunu artırmaq daha əhəmiyyətli oyuncuya çevrilmək istəyir. Səudiyyə və daha 3 ərəb ölkəsinin Qətərlə barışmasına nail olandan sonra Moskva indi də onların İranla münasibətlərini istiləşdirməyə çalışır. Güman ki, bu istiqamətdə Türkiyə ilə birgə strategiya qurulacaq. Yəni, Güney Qafqazdan sonra yaxın şərqdə də Rusiya-Türkiyə geosiyasi alyansının aparıcı oyuncuya çevrilməsi üçün addımlar atılır. Hərçənd yaxın şərqdə bu çox çətin missiyadır və onun nəticələri həm də Biden administrasiyasının seçəcəyi İran siyasətindən asılıdır. 2015-ci ildə İranla nüvə anlaşmasının imzalanması Obamanın əsas nailiyyətlərindən biri idi, amma Trump 2018-ci ildə onu tərk və Tehrana sanksiyaları bərpa etdi. Biden yenidən anlaşmaya qayıtmaqla yaxın şərqdəki vəziyyətə xeyli təsir edə, o cümlədən Rusiya-Türkiyə geosiyasi alyansının planlarını poza bilər, amma
Güman ki, bu tezliklə olmayacaq. Çünki səslənən ilkin bəyanatlardan belə görünür ki, bu dəfə İsrailin və ABŞ-ın müttəfiqi olan ərəb dövlətlərinin rəyləri də nəzərə alınmalıdır. Bundan vacib isə Çin məsələsidir. Bunun Amerika siyasətində nə demək olduğunu belə bir məzəli misalla izah eləyək. Netflixin Sevgi, Ölüm və Robotlar adlı məşhur animasiya serialı var. Onun epizodlarından biri belə adlanır. Qatıq necə hakimiyyətə gəldi? Senariyə görə eksperimentlər zamanı qatığa müxtəlif bakteriyalar əlavə ediləndə birdən o mutasiyaya uğrayır və şuuru yaranır. Şuurlu qatıq Amerika hökumətinə təklif eləyir ki, Ohio ştatını ona versələr, Amerikanı dünyanın ən güclü dövlətinə çevirəcək. Мы хотим Огайо. Ладно, отправимся в Китай. Они обещали нам целый регион. Niyə məhz Ohio? Çünki bu, tərəddüd eləyən ştatlar qrupuna daxildir və hər seçkidə məhz bu ştatın kimə səs verəcəyi həll edici olur. Əvvəlki seçkidə Trump, bu seçkidə Biden məhz Ohio-da qalib gələndən sonra seçkinin taliyyə aydınlaşmışdı. Nə başınızı ağrıdım, Amerika hökuməti şuurlu qatığın təklifinə yox deyəndə onun cavabı belə olur. Onda mən öz xidmətimi Çinə təklif eləyəcəm. Bunu eşidəndə dərhal razılaşır və Ohio ştatını ona verirlər. Alligoriya yəqin ki, aydındır. Şuurlu qatığın nəyə, yaxud kimə işarə olduğunu da anlamaq çətin deyil. Amma buradan həm də o məlum olur ki, Çin mövzusu hazırda Amerika üçün nə qədər önəmlidir. Ölkənin taleyini qatığa tapışıracaq qədər. Bidenin vaxtında da bu istiqamətdə heç bir yumşalma gözlənilmir. Amma Trumpın dövründəkindən fərqli olaraq yeni administrasiya yəqin ki, bunu əlində balta ilə yox, daha incə və təsirli metodlar eləyəcək. Məsələn, Çində insan hüquqları və demokratiya məsələlərini qabartmaqla, necə ki, artıq uyğur məsələsini ön plana çəkiblər. Biden hələ seçki kampaniyası vaxtı bəyan etmişdi ki, Tibetlə birbaşa əlaqə yaradacaqlar. Hazırda Çin doğrudan da ABŞ üçün çox ciddi rəqibə çevrilib. Artıq onlar hətta kosmosda da rəqabət aparırlar və Amerika məhz Çinin gücünü özü üçün böyük təhdid sayır. Bu rəqabət qarşıdakı illərdə bütün planet üçün xoşa gəlməz sürprizlər yaradı bilər. Ona görə də hadisələrin gedişatını izləmək və təhlil etmək lazımdır. Biz buna çalışacağıq, siz isə Azvijini izləməkdə davam eləyin və əlbəttə ki, möhkəm olun.